Mən adım Əbrah müəllimim, hazır mən 13 yaş tamam. Data oku mərkəzində videomontaj yönəlişində okuyum. Bir digərimə 2 ay boyu çıxan kanalımızdan hazırda Premiere Pro və After Effects-ni bilmələr işləyib bilənim. Əynə videomontajın təllə gəlmə səbəbi, mən özü videomontajı əvvəldən qısa qərar edim, cüdəm yakadıma, üydənəm telefonda işlər edim, hazır əsəb zor əçib nələn videoların düzəmin. Bizlər hazır ötkür kəyim ustazınız dərs ötədi, ustaz 10 yıllık təcrübə ilgiyə xısaplanadı, cüdə profesional. Mən özü belə gəlmə başda Premiere Pro-nu birinci dərsdə ustaz çüntürb bəlvədim, çünmə vədim, qiyində bolə vədim. Kiyin, bir əbdədən kiyin, həmmə vəcmə, o sambuq qaldı. Mən Qalitski kinalarını görübdüm, ama yakadı. Şunu kinalarını işləsim gələdi, madım. Motivə sizə belədən nərsə, bəşür. Şunu nərsənə işləsim gələdi, şu kinalar. Mən işi işlətdirək olan nərsələrimə, ümumdə ilə maxt idi, zor çıxdı, dedi. Kiyin, mən yenəm işləmə, şu yaka vələdi, dedi. Mən bir video işləsəm, özümə yakmasa, şu videonu yenəm bir işləmə, əgər yenəm yakmasa, yenəm bir işləmə. Özümə qaçan yaksa, şunu da toxtatama işləsin. Mən şu datanı 3 ay öyrənib boğandan ki, həmmə proqam öyrənib boğandan ki, Qalitski kina ya oyun, həmmə yakadan bir kinaların yaratışını istəmən, şu niyyətimini bəcərəm.